Azərbaycan ərazi bütövlüyü uğrunda canından keçən qəhrəmanlarımızın övladları üçün təşkil olunmuş qaliblər düşərgəsinin 6-cı günüdür. Burada uşaqların tibbi müayinədən keçmə prosesi mütəmadi olaraq davam etdirilir. Hazırda yanımda Xəzər Tibb Mərkəzinin Uşaq Poliklinikasının şöbə müdürü Gülşən Yusubova var. Salam Gülşən xanım. Salam. Zəhmət olmasa uşaqların tibbi müayinədən keçmə prosesi barədə bizə ümumi məlumat verərdiniz. Ayın 4-dən uşaqlar üçün yaradılan düşərgədə bizim işçilər də aktiv iştirak edirlər. Onlar 24 saat ərzində burada növbə ilə uşaqlara lazımı tibbi yardım göstərirlər və hansı bir xəstəlik ya digər bir şikayet olsa onlar bizim Xəzər tibbi mərkəzdən dar mütəxəssisləri bura dəvət edirik və onlar uşaqlara lazımı tibbi yardım göstərirlər. Dövlət Miqrasiya Xidmətinin İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi, Qaliblər Düşərgəsinin Əməliyyat Komitəsinin rəhbəri Elnur Kələntarov düşərgənin gündəliyi, eyni zamanda uşaqların tibbi müayinədən keçməsi barədə fikirlərini bizimlə bölüşdü. Qaliblər düşərgəsi artıq 6 gündür ki, fəaliyyətə başlayıbdır. Bu 6 gün ərzində iştirakçılarımız müxtəlif təlim proqramlarında, əyləncələrdə, idman tədbirlərində, məşqlərində iştirak ediblər və düşərgənin gündəliyinə uyğun olaraq artıq iştirakçıların tibbi müayinədən keçmə proseslərinə start verilibdir. Məqsədimiz bütün iştirakçıların hazırki tibbi göstəricilərinə bələd olmaqdır. Onların hamısını tibbi müayinədən keçirməkdir. Bizə dəstək olan bütün dövlət qurumlarına, özəl sektor nümayəndələrinə təşəkkürümüzü ifadə edirik və bu Azərbaycan təşkilatının təşəbbüsü, dəstəyi ilə, miqrasiya xidmətinin təşkilatçılığı ilə davam edən düşərgəmizə iyulun 18-də möhtəşəm bir bağlanış mərasimi ilə belə deyək, yekun vurulacaqdır. Təbii ki, bu işdə könüllərin fəaliyyəti danılmazdır. Azərbaycan-Bakı Gənclər Mərkəzinin könüllüsü Roza Vəliyeva bu layihədə iştirakinə görə məmnunluğunu bildirdi. Çox gözəl günlər keçir inşallah. İllahiyyəmiz davamlı olar, uğurlu olar. Çox təşəkkür edirəm həqiqətən. Xatırladaq ki, Qaliblər Düşərgəsinin fəaliyyəti iyulun 4-də başlayıb. Düşərgədə Azərbaycanın 25 regionundan 13-14 yaşlı 76 uşaq iştirak edir. Uşaqlar müxtəlif idman yarışlarına məşğələrə cəlb olunur. Onların tibbi müayinə prosesinə xüsusi diqqət yetirilir. Layihə iyulun 18-də başa çatacaq.